Azərbaycan 15 il ərzində Avropa bazarında etibarlı neft təchizatçısı da indi isə təbii qazın etibarlı təchizatçısı kimi öz rolunu oynayır. Bizim təbii qazın qiyməti digər mənbələrdən daxil olan qazdan ucuzdur. Bu qaz yeni mənbədən gəlir. Cənub qaz dəhlizinin vacibliyi nəinki əlavə qaz həcmləri, o cümlədən alternativ mənbə olması ilə izah edilir. Bu enerji təhlükəsizlik məsələsidir. Prezident İlham Əliyev bu barədə İspaniyanın EFI İnformasiya Agentliyinə müsahibəsində Avropaya təbii qaz ixrağı əla bağlayıb danışar kən bildirib. Azərbaycanın təbii qazın təsdiq edilmiş ehtiyatları 2,6 trilyon kubmetr. Belə həcm öz istehlacımız və ixrac üçün ən azı 100 ilə kifayət edə. Dövlətimizin başçısı bu barədə İspaniyanın EFE İnformasiya Agentliyinə müsahibəsində bildirib. Eksport? Hazırda yeni yataqların kəşf edilməsi mərhələsindədir. Böyük enerji şirkətləri arasında Azərbaycanın neft və qaz sektoruna olan maraq artır. Biz həcmi və hasilatı artıra bilərik, lakin bunun üçün biz hazırda danışıqlara başlamalıyıq və yeni müqavilələri imzalamalıyıq. Sonra isə daha çox hasilata sərmayə yatıracağıq. Cənab prezidentin İspaniyanın EPA agentliyinə verdiyi müsahibə də həmişəki kimi özünün ayrıntılı və kifayət qədər tutarlı cavabları ilə diqqət çəkdi. Çünki bilirsiniz ki, EPA agentliyi İspan dilli auditoriya üçün çox önəmli agentliklərdən biridir. Şəxsən mənim də illər öncə o Argentina ilə təmaslarım olub. Yəni öz şəxsi təcrübəmdən də bilirəm o agentliyin nə işə yaradığını. Təbii ki, orada qoyulan suallara verilən cavablar öz yerində, amma konkret olaraq Avropanın qaz təchizatı məsələsi ilə bağlı sualın verilməsi və ona verilən cavablar mənə elə gəlir ki, hələ Avropalılar tərəfindən kifayət qədər uzun müddət müzakirə olunacaq. Niyə? Ona görə ki, Avropanın bu saat həqiqətən də qazla bağlı problemləri yaranmaqdadır. Xüsusən də qiymətlərin getdikcə artması, ümumiyyətlə istehlakçıların getdikcə çətin qrupa düşməsi, bunun Avropa ölkələrində siyasi quruma təsir edə bilməsi məsələləri var ki, Azərbaycan görür balaca bir dövlət olmasına, Avropanın əsas Avropadan xeyli uzaqda yerləşməsinə baxmayaraq bu proseslərdə açar rolunu oynayacaq bir dövlət. Buna görə də cənab prezident orada açıq şəkildə bildirdi ki, Avropanın təchizat xətinə bağlı əlbəttə ki, Azərbaycanın heç bir narahatlığı yoxdur. Sadəcə olaraq tələb olmalıdır və həmin tələbə uyğun da Azərbaycan dövləti qaz istehsalını artıra bilər və Avropaya əlavə qaz ötürə bilər. Zaten bizim artıq Avropaya qaz naqlimiz ötən il dekabrın 31-dən başlayıb. Prezident qeyd edib ki, bu qış üçün ixrazın artırılması texniki və kommersiya baxımından mümkün deyil. Cəmi 1 və ya 2 ay qalır, lakin əgər indi başlasaq, kinimizə biz növbəti qış üçün hazır olacağıq. Həzimlərin artırılması üçün potensial var və üstəgəl biz özümüz və xarici investorlar hazırda bərpa olunan enerjiə sərmayə yatırılır. Bu səbəbdən özümüz istehva etdiyimiz təbii qazı ixracə yönəldə biləcəyik, çünki bunu günəş və külək enerjisi ilə əvəz edəcəyik bir nüansı da qeyd etmək lazımdır. Azərbaycanın Avropaya qaz nəqlinə Türkmənistanın da qoşulması məsələsi gündəmdədir. Yəni Azərbaycan ümumiyyətlə Avropanın enerji təchizatı məsələlərində perspektivdə Türkmənistanın imkanlarından çox geniş istifadə etmək fikrindədir. Və əlbəttə Qazaxıstan dövləti də özünün böyük potensialı ilə bu prosesdən kənarda deyil. Yəni bütün bunları ümumiləşdirərək belə demək mümkündür ki, Azərbaycan dövləti Xüsusilə də bizə qonşu və yaxın olan dövlətlərin enerji resurslarının Avropa bazarına çıxarılmasında kilit ölkədir və Avropa üçün Azərbaycan bu saat ən vasitəçilmaz, ən vacib və xüsusilə də üstün alternativ təşkil edən bir dövlətdir. Bu isə nədan xəbər verir? Bu ondan xəbər verir ki, Azərbaycan dövlətini idarə edən prezident İlham Əliyev həqiqətən də çox uzaqgörən bir siyasət adamıdır. Çox strateji düşüna bilən və əməllərini strateji hədəflərə uyğunlaşdıran bir siyasət adamıdır. Yəni illər öncə onun hədəflədiyi məqsüdi idi ki, elə bir gün yetişsin ki, Avropa qitəsinin tölüçdə dünyanın Azərbaycanə ehtiyacı həddən artıq yüksəlmiş olsun. Və bu günləri biz bunun sevincini yaşamağdayıq. Azərbaycan prezidenti vurğulayıb ki, san ən Beləliklə qeyd etdiyim kimi puhalta potensial çox böyükdür. Boru çəməli istismar edilir. Gələcəkdə biz təchizatımızın coğrafi əhatəsini Avropada, Balkanlara və Şərqi Avropanın bir sıra digər ölkələrinə qədər genişləndirə bilərik. Bu istehlakçılar və bizim üçün, o cümlədən şirkətlər və hər kəs üçün enerji təhlükəsizliyi üçün yaxşı olardı. Vətən müharibəsi zamanı və ondan sonrakı dövrdə Azərbaycan xalqı tarixinin ən şərəfli anlarını, torpaqlarımızın azad olunması ilə yekunlaşan Vətən müharibəsinin 1-ci dönümünə yaşayır. Azərbaycan xalqı qədim xalqdır. Bizim tariximizdə bir çox şərəfli anlar olub, hadisələr olub, qələbələr olub. Onların sırasında Cəbrayılın azad edilməsi xüsusi əhəmiyyət daşıyır. Bu gün Cəbrayıl şəhərinin Ermənistan əşxalından azad edilməsinin 1 illik dövrüdür. Vətən müharibəsi zamanı Azərbaycan ordusu 2020-ci il 27 sentyabr tarixində Cəbrayıl rayonunun Böyükmərzanlı və Nüzgər kəndləri, 3 oktyabr tarixində Mehdili, Saxırlı, Aşağı Maralyan, Şəybək və Qoyzaq kəndləri, 4 oktyabr tarixində Cəbrayıl şəhərini və rayonun 9 kəndini: Qarxulu, Şükürbəyli, Cərəkən, Daşkəsən, Xorovlu, Mahmudlu, Cəfəravad Yuxarı Maralyan və Dezal kəndlərini işğaldan azad etdi. Cəbrayıl rayonu arasında aparılan hərbi əməliyyatlar nəticəsində ümumilikdə Cəbrayıl şəhəri və 80 kənd işğaldan azad edildi. Tam 1 il bundan əvvəl Azərbaycan ordusu 94-cü ilin atəşxəsindən sonra ilk dəfə olaraq şəhər mərkəzini, yəni Cəbrayıl rayonunun mərkəzi olan Cəbrayıl şəhərini erməni işğalından azad etdi. Buna qədər təbii ki, Azərbaycan e, Cəbrayıl rayonu ilə e, təmasda olaraq Lələtəpə üzərindən bilir ki, hücumlar başlamışdı. İki kəndi daha əvvəl azad etmişdik. E, bundan sonrakı dövrdə isə təbii ki, düşmənin həm Füzuli, həm Cəbrayıl istiqamətində, həm də şimal istiqamətində Talış və Sülqovşanda e, ön xəttinin yarılması ən çətin və mühüm vəzifələrdən biri idi. Bilirik ki, 30 illik hazırlıqlı bir müdafiənin yarılması heç də asan bir məsələ deyildi. Müdafiə yarılsa belə həmin ərazilərdən qoşunu dar bir keçidlərdən keçitmək mümkün deyildi. Daha geniş bir sahə lazımdı. Toplam yarılan məsafənin eninin 20 kilometr, 15 kilometr cənubda, 5 kilometr isə şimalda yarıldığını nəzərə alsaq, bu qədər böyük bir ərazidən düşman e, müdafiəsindən soxulmaq və e, hücumları e, strateji hədəflərə doğru irəllətmək vacib idi. Çətin olanını bacardıq. Hətta deyərəm ki, e, gözlənilməyəcək qədər qısa müddətdə bacardıq. Nəzərə alsaq ki, ermənlərin hücumu səhər saatlarında, yəni erkən saatlarda 7-də başlamışdsa, biz saat 2-də artıq şimalda bir neçə yüksəklik, cənubda isə e, Füzulənin 4 e, Əbraylinin isə 2 kəndini azad etdik. Çox uğurlu bir nəticə idi. Günorta saat 2 üçün artıq düşmən müdafiəsinin yarılması ilə bərabər müdafiə rayonunun dərindliyində yerləşən yaşayış məntəqələrinin azad edilməsi və bunun da rəsmi olaraq elan edilməsi təbii ki Azərbaycan üçün kifayət qədər uğurlu bir nəticə hesab olunurdu. Bu iki kəndin azad edilməsi artıq qələbənin ilkin işarələrinə xəbər verirdi. Bununla da Azərbaycan ordusu həm də hücumun əsas istiqamətlərini bizə nümayiş etdirmiş oldu. Cəbrayıl şəhərinin azad olunması uğrunda kifayət qədər ağır döyüşlər getdi. Ermənlər də yaxşı anlayırdılar ki, artıq Cəbrayıl kənd deyil, bir yüksəklik deyil, bu bir şəhərdir, bu böyük, kifayət qədər böyük Orduçlara məscid ümiyyətlə Cəbrayıl rayonunun kəndlərinin sayına görə də ən böyük rayonlarımızdan biridir. Bilirdilər ki, bir şəhərin e, belə deyək Azərbaycan tərəfindən azad olunması tamamilə bütün o insətivi e, belə deyək mənəvi psixoloji üstünlüyü Azərbaycan ordusu tərəfinə keçirəcək və Ermənistan daxilində bəlli bir çalxalanmalara gətirib çıxaracaq. Erməni hökuməti Cəbrayılın azad olunduğu günü bir-birinə zidd informasiyalar verməyə başladılar. Səhər tezlikdən Erməni tərəfinin verdiyi rəsmi məlumata görə Azərbaycan ordusu güya ki Cəbrayıl istiqamətində 3000 nəfər itki verib. Ancaq sonrakı məlumatlar bunu təkzib etdi. Cəbrayıl şəhəri azad olundu və artıq orada bayrağımız qaldırılır. Arsulun Hovanisyan çıxır ki Azərbaycanın Cəbrayıl istiqamətində itkiləri 2300 nəfərdir. Fikir verin, səhər səhər 3000 nəfər olan itkilərimiz Ə, axşama doğru 2300 zəynir. Dünyanın heç bir müharibəsində əməliyyatların aktiv fazasında itkilər azalan xəttlə inkişaf edə bilməz. Adətən itkilər müharibə davam etdikcə artır. Bəzən yaralı şəhid olur və hətta yeni itkilər ortaya çıxır çünki döyüş dayanmıyıb ki. Necə oldu ki Azərbaycan bayrağı sancan kimi 700 nəfəri sağaldı və şəhidlər istatxununu itirdi. Hər üç mənbə sırf dövlətə aid mənbələrdir. Mən özəl kanalları və ya hətta saytları demirəm. Yəni rəsmi Ermənistan dövlət mənbələrinə, dövlətə yaxın olan mənbələrə açıqladığı rəqəmlərdə belə bir biabürçülüklər hiss olunur da. Artıq bəlli idi ki, bir xaosik Ermənistan Müdafiə Nazirliyi ilə Baş nazirin aparatı arasında və Ovarensiyanın da Baş nazir belə deyək, hökumət tərəfindən yaradılmış o operativ media mərkəzi tərəfindən verilən rəqəmlər heç biri ilə doğru gəlmir. Deməli ortada bir xa xaos var, e, idarə olunmayan xaos. Bəs Cəbrayılın azad edilməsi bizə hansı üstünlükləri verdi? Cəbrayıl birinci düşmənin əks hücum potensialını sıfıra endirdi. Ən böyük əhəmiyyəti. Yəni yeganə əks hücumu orada həyata keçirdilər iri miqyaslı və o da iflasa uğradı və Bu erməni ordusuna daha çox ziyan vurdu. Bildinizmi? Həmin qüvvələr bəlkə də hücum etməsəydi müdafiədə daha bir başarlı ola bilərdilər. Nə daha da bacarıqlı ola bilərdilər. Çünki müdafiə olunmaq hücum olunmaqdan, hücuma keçməkdən daha e, belə deyək, bəsiddir, daha asandır. İkinci bir məsələ biz İran ilə sərhəddimizi bəlvə halədik. Digər bir əhəmiyyəti Cəbrail'in azad olunması Azərbaycan xalqının qəti qələbəyə inamını artırdı. Artıq xalqımız anladı ki, Bu, belə e, deyək, lokal miqyaslı bir döyüşlər deyil. Məsələn, Aprel döyüşləri zamanı kimi bir məhdud məqsədli döyüş əməliyyatları deyil. Bunun məqsəd, belə deyirəm, son məqsədi daha uzaqlara gedib çıxır. Çünki biz Cəbrayılın azad olunması ilə müxtəlif istiqamətlərə e, hücum zolağımızı daha da genişləndirdik. Düşmən müdafiəsinin dərinliklərinə kifayət qədər yüksək tempdələr daxil olmağa başladıq. Ümiyyətlə Cəbrayılın azad olunması Qarabağın açarı kimi dəyərləndirilməlidir. Qarabağ qapılarını biz Cəbrayıldan araladık. Böyük Mərcanlı və Nüzgər kəndlərinin azad edilməsi ilə bu qapıları araladıq və bir də şühada qaldıq. Bu çox gözəl bir nəticədir. Düzdür, şəhidlərimiz, itkilərimiz oldu. Allah hər birinə rəhmət eləsin. Amma onların sayəsində biz bu gün nələrdən danışırıq, nələri müzakirə edirik. Bu bir qürurdur, bu mənim üçün də böyük bir fəxırdır ki, mən xalqımızla e, ürəyimdə, qəlbimdə olan fikirlərimi, düşüncələrimi bölüşə bilərəm. Buna da görə sizə təşəkkür edirəm. Azərbaycanın vətən müharibəsində düşmən üzərində qələbə gəlməsindən 6 gün sonra, yəni 2020-ci il noyabr ayının 16-sında Prezident İlham Əliyev və birinci xanım Mehrvan Əliyeva işğaldan azad edilən Cəbrayıl rayonunda olublar. Prezident Əbrayış şəhərində və Xudaafərin körpüsündə şanlı Azərbaycan bayrağını qaldırdı. Yantmaqçıların bir folklör nümunəsi olduğunu çoxumuz bilirik. Amma yantmaqçıların nitqimizin formalaşmasındakı rolunu necə bunu bilərikmi? Azərbaycan folkloru onun tarixi qədər qədimdir. İlç insanın ağlının, şuurunun, ruhunun təkamülü ilə birlikdə folklor da inkişaf edib, yayılıb bəkünümüzə qədər gəlib çatıb. Onu əhatə edən aləmə heyratın ifadəsi olan ahlar, ohlar, heyrlər ilk nitq elementləri, folklor nümunələridir. Bu səsləşmələr dağda, daşda, qayalarda əks-səda verdikcə insanlar öz aralarında səs vasitəsilə əlaqə saxlamağa, nitq formalaşdırmağa başlayıb. Daha sonra ilk oyunlar, mərasimlər, rəqslər meydana gəlib. İlk folklor nümunələri, nağıllar, dastanlar yaranmağa başlayıb. Mədəniyyət Elm inkişaf edib. Bu günümüzə qədər gəlib çatan folklor nümunələrinin ən qədim növlərindən biri də yanıltmaclardır. Filologiya elmləri doktoru professor Həbib Zərbəliyev bu qədim folklor nümunəsinin həm nəzm, həm də nəsr şəklində olduğunu bildirir. Yanıltmaclar e, bir neçə məqsəd üçün istifadə olunur. Mənim isə onları deyim. Deməli, birinci dediyimiz kimi düzgün tələffüz və rədləşləri aşılır. Sonra bundan başqa eee yanıtmaz həm də çevik reaksiya qabiliyyəti formalaşır. Yanıtmacılar e, həm monoloq olur, həm də dialoq. E, deməli, yanıtmacılarda alliterasiya, yəni sözlərdə eyni samitlərin təkrarı reallaşır. Onlarda əsasən tələffüzü çətinlik Törədə səslər alliterasiya olunur. Lakin e, assonans e, dilçiliydə və ədəbiyyatçılığında belə bir termin var. Assonanslı, yəni saitlərin təkrarlandırıldığı yaltmaqlar da var. Məsələn, atımə iki qov. İki qov atımə. Bu şəkildə həm e, çətin e, sözləri tələffüz edə bilər, həm də e, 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 eyni zamanda o saitlərin aliterasiyası, bax burda e, gözəl çapdır. E, Yanlımazlardan e, demək ki, həm dildəşlərində, həm də e, loqopediyada yeni çıxılar olunur. Yəni uşaqların məzəllərinin itkində qüsurlar olur və valideynləri onları artıq loqopediyanın yanına aparırlar və akabildər o ona uygun, onun uyğun, onun itkindəki qüsura uyğun yanlışlıqlar, səslər və bu şəkildə o qüsuru aradan qaldırır. Yaltımaclar əsasən nitqi inkişaf etdirmək, dildə olan qüsurları aradan qaldırmaq, səlis danışmaq vərdişləri aşlamaq məqsədi daşıyır. Sizin dediyiniz kimi baxo yaltımaclar ki var, onlar nitqin e, bu və ya digər çatışmazlıqlarını aradan qaldırmaq üçün çox gözəl vasitələrdir, çox gözəl vasitələrdir. Hətta deyim ki, bizim dilimizdə olan bütün samit və saitlərin aydın vüz olunması üçün. Çünki olur da bəzi tələbələr gəldilər, görsən, r-ni təmiz tələffüz edəminlər, bəzi tələbələr ç qamitin təmiz tələffüz edəminlər, bəzi tələbələr bu menvalla bütün bu saitlərin və samitlərin aydın tələffüzü olması üçün bizim dilimizdə yalatmaşlar mövcuddur. Və ona görə də səhnə danışığı dərslərində Yantmaşlardan istifadə edib danışığın bu və ya digər keyfiyyətlərini əldə olunması çox mühüm bir bölmədir. Ə, əvvəla ə, nəfəsin düzgün nəfəs almaya nail olmada yantmaşlardan istifadə olunur. Bədənin müxtəlif vəziyyətlərində düzgün nəfəs alma elementlərini əldə olunmasında yantmaşlardan istifadə olunur daxili və xarici danışıq aparatının sərbəstləşdirilməsində yanıtmaçlardan istifadə olunur. Çünki biri var bizim gördüyümüz danışıq aparatı, gözümüzlə görürük. Amma bir də var bizim e, daxilimizdəki danışıq aparatı, səs telləridir, alveollardır, ciyərlərdir, diafraqmadır. Bütün bunların normal danışığa hazırlanması üçün yanıtmaçlardan biz istifadə edirik. Sonra bilirsiz bizim dilimizin eee iki cür vurğulu qanunu var. Biri var heca vurğusu, biri var məntiqi vurğusu. Heca vurğusu sözün tərkibində bu və ya digər hecəyə düşür və onunla sözün mənası dəyişir. Və nihayet cümlə vurğusu. Məntiqi fikri çatdırmaq üçün cümlə vurğusu var. Məsələn, belə bir yadmış var. Deyirsən ki, 42 40 40-ı da qulpudur. 40 Çox maraqlı yadıma çatdı ə rə samitinın g samitinın təmiz tələffüzü üçün istifadə olunan yanıtmışdır. 40 küp 40-ı da qulpı 40 küp. Yəni 50 də nə, 60 də yox 40 küp. 40 küp 40-ı da qulpı 40 küp. Yəni qazan yox, vədərə yox küp. 40 küp 40-ı da qulpı 40 küp. Yəni hamısı. 40 küp 40-ı da qulpı 40 küp. Yəni qapağı sağlamadı qulpı qırılmadı. 40 küp 40-ı da qulpı 40 küp. Yəni hər bir sözə vurğu vurmaq üçün yaltımaş mətnlərindən istifadə oluna bilər. Yaltımacılarda sözlər elə sıralanır ki, onları sürətlə deyəndə təkçə uşaqlar deyil, böyüklər də çaşır. Burada bir şey istirəm qeyd edeyim. Hökmü deyil ki, insan aktyorluq sinfinə gəlib. Hökmü deyil ki, insan aparıcılıq peşəsinə gəlib. Adi məsələn, körpə uşaqları olan analar həmin yaltımaşlardan istifadə edib öz balalarının dilinin açılmasında çox gözəl nəticələr əldə edə bilərlər. Bilirsiniz, biz bəzən uşaqları danışmağa başlayanda özümüz səhv danışırıq və onları səhv danışmağa öyrədirik. Və müəyyən xırda sadə yahatmaşlar var ki, körpə uşaqları olan analar, xüsusilə bağça müəllimləri bu yahatmaşlardan istifadə etsələr Bizim gələcək nəslimizdəki insanlar, bizim gələcək nəslimizin danışığı kifayət qədər aydın olar. Özdə mən bir şeyi burada qeyd etməyə özümə borc hesab eləyirəm. Səbat ondan getmir ki, kimsə aktyordur və ya aparıcıdır. Dolğun bir yapçı həkimdir. Əcəba nə xoş onun ağlına ki, gözəl danışıq olsun, aydın danışıq olsun. Və ya mühəndisdir, və ya riyaziyatçıdır, və ya bir sistem işçisidir, polis işçisidir, hər biçim Acaba öz dilində təmiz danışsa, aydın danışsa, bu nəyi pisdir ki? Əksinə, bu onun başucalığıdır, başqalarından daha yaxşı seçilməsidir, çünki insan özünü danışığı ilə ifadə edir. Biz içimizdə olanı bu füzuli deyildi, qəvvas kimi danışığımızla çıxardırıq ortalığa, insanlara göstəririk. Əgər o danışığımız rəvan olsa, danışığımız yorucu olmasa, danışığımız monoton olmasa, rahat olsa, yumşaq olsa, danışanların ürəyinə yatsa, könlünə yatsa, bunun nəyi pisdir ki? Bu əksinə insanın ziallıq səviyyəsi Yanıltmacıları test iz və çaşmadan deməyi bacarmaq, yadda saxlaya bilmək uşaqların nit qabiliyyətinin və zehninin daha tez inkişaf etməsinə yardım edir. Qədim folklor nümunəsi olan yanıltmacın daşıdığı bu önəmi nəzərə alaraq Qafqaz TV 2019-cu ildə Yanıltmac Səlaşı adlı bir veriliş hazırladı və bu verilişə Quba rayonunun məktəblilərinin şagirdlərindən ibarət komandalar dəvət olundu. Yanıltmac yarışmasında məktəb komandaları öz bacarıqlarını sınadılar. Qalib komanda yarım finala, daha sonra isə finala vəsi qaldılar. Yarışmaya gələn şagirdlərin yanıltma savaşına hazırlıq prosesində çoxsayda yanıltmac öyrənməsi və onu doğru səsləndirməyə çalışmaları şagirdlərin nitklərinin inkişaf etməsi, sonradan dərslərində daha böyük uğurlar qazanmalarına səbəb oldu. Yanıltma savaşının məktəblərə həm sağlamlıq, həm də bilim baxımından qazandırdığı uğuru nəzərə alaraq Qafqaz TV indi də bu yarışmanı bütün Azərbaycan məktəbləri arasında keçirməyi planlaşdırır. Çünki yalnız ünsiyyət vasitəsi deyil, həm də özünü ifadə formasıdır. Distant təhsildən sonra isə indi məktəblərin məhz bu yarışmaya böyük ehtiyacları var. F&F markasının təsisçisi, dünyaca məşhur Azərbaycan dizayneri Rüfət İsmayıl Paris moda həftəsi çərçivəsində Outcoucher Sumaq kolleksiyasını təqdim edib. Diasporla İş üzrə Dövlət Komitəsindən bildirilib ki, dizayner kolleksiyası Azərbaycan xalçalarının gözəlliyindən, əvəzolunmaz zərifliyindən, Qarabağ xalça məktəbinin nümunələrinə ruhlanaraq ərəsiyə gətirib. Heydər Əliyev fondunun və Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə həyata keçirilən Sumaq kolleksiyasına çələbi, xanlıq, Nəlvəki gül naqşları və Azərbaycan xalçalarının zəngin motivləri əsasında hazırlanan 21 geyim daxildir. Modelier ruhunu, gücünü və sevgisini bu möhtəşəm layihənin yaradılmasını sərf etdiyini bildirib. Azərbaycan xalçaçılıq sənətinin gözoxşayan çalarlarını özündə əks etdirən kolleksiya böyük maraqla qarşılanıb. Alt Couture smak kolleksiyasının bundan sonra Moskvada, Bakıda və Nyu Yorkda nümayişi planlaşdırılır. Rüfət İsmayıl kolleksiyaları Milan, İtaliya, Nyu York, Dubay, Türkiyə və İran moda həftələri kimi möhtəşəm tədbirlərdə nümayiş etdirilən ilk və yeganə Azərbaycanlı Türkiyə dizayneridir. Qeyd edək ki, modelyer Türkiyə Moda Dizaynerlər Assosiasiyası tərəfindən Türkiyənin ən yaxşı dizayneri 2018 mükafatına layiq görülüb. Onun geyimləri Nyu York moda həftəsində nümayiş olub. Sentyabrın 30-da Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası tərəfindən Milli Ulduz Təsnifat Sistemi əsasında otellərə ulduz dərəcələrinin verilməsi mərasimi keçirilib. Yoxlama prosesindən uğurla keçmiş 17 otelə keyfiyyət sertifikatları təqdim olunub. Otellərdən 12-sinə 5, 5-inə isə 4 ulduz verilib. Bu otellər Courtyard by Marriott Baku, Dreamland Golf Hotel, Park Inn by Radisson Baku, The Merchant Baku və V Baku oldu otellərin standartlaşmasından danışarkən immunitlər 1989-cu ildə ilk dəfə bu termin bu standart işlənilib. Ümumdünya turizm təşkilatı tərəfindən Madrid şəhərində belə bir termin yaranıb. Və əvvəllər yəni bu termin yaranarkən 1 ulduzlu, 2 ulduzlu, 3 ulduzlu, 4 və 5 ulduzlu olanlar arasında fərq var idi. Həqiqətən məsəl üçün 3 üç ulduzlu otellərdə Otağın kvadraturası, məsəl üçün 12-15 kvadratdan daha yuxarı olmalı idi. Ə hammamda vannanın ya da ki duş xabinanın mövcudluğu və s. yarı, yəni onlar hamısı ulduz sayına təsir göstərirdi. Hal-hazırda turizmdə inkişaf o qədər irəliləyib ki, biz deyə bilmərək ki, hansısa da məsəl üçün bəzi 3 üç ulduzlu otellər var ki, otaqları kifayət qədər böyükdür. Vannada, yəni bu kosmetika ə, Brendlər də ola bilər. Otağın yəni sahəsi kifayət qədər böyük ola bilər. Lakin bəzi 5 ulduzlu var da çox balaca bir otaqlar da ola bilirlər. Nümunə olar, təcili nəyi göstərə bilərəm ki, Diyana şəhərində, şəhərin mərkəzində lüks 5 ulduzlu otel var, zahir edilən bir oteldir, yəni tarixi binada memarlıq abidəsi olaraq sayılır və orada otaqlar həddindən artıq çox balacadır və şərait də o qədər də belə deyə sıxıcıdır amma yəni 5 ulduz kimi gedir. Bəzi modern otellər var ki, 2 ulduz olsa da, məsələn, Ibis deyən belə bir dünya brendi var. Onlar 2-3 ulduzlu biznes otellər hesab olunur. Sadəcə mebelləri kifayət qədər, yəni büdcəli bir e, firma olaraq. Ola və e, restoranlar böyük deyil. Restoranları yəni bir ədəd restoran ola bilər. Yeməy seçimi böyük böy olmadığı üçün yəni 2-3 ulduz olara verə bilər. Yəni ki, otelin sahəsində hovuz olmadığı, mürgüc olmadığı halda aşağı ə, ulduz bələdiyyə kateqoriyası verilə bilər. Hal-hazırda 5 ulduzla yəni turizm kifayətlənmir. Bəzi otellər var ki, 5 ulduz deluxe verilir, 5 ulduz lüks, 7 ulduza qədər də çatır yəni ə, bu kateqoriyalar. Ötən həftə keçirilən Dövlət Turizm ə, Agentliyi və Azərbaycan otelləri assosiasiyasının tərəfinin yeni bir standartlaşma keçirir və 17 otel ulduzlarla təltif olunub və nəyə qeyd edə bilərəm ki, məsəl üçün Bulvar otel Qafqaz ölkələrində ən böyük otellərdən biri hesab olunur, 800 otaqdan artıq var. Məsəl üçün o 5 ulduz otel gedir. Bəzi bizdə şəhərin mərkəzində 5 ulduzlar var, ə, memarlıq ə, arxitektura binalarda yerləşdiyi üçün ortaq sayı çox olmasa da, amma yenə də 5 ulduz hesab olunur. Yəni standartlaşma əslində müxtəlifdir. Əbəlkə kimi deyil ki, 5-6 bir ə, kateqoriya uyğun ulduzdursa, əgər yəni 4 ulduz verilir və ya 5 ulduz verilir. Hal-hazırda həqiqətən ə, çox böyük bir inkişafa doğru getmişik. Antaliyadakı otellər, yəni onlarda qidalanma olub gücü plus getsədən bəziləri var ki, 5 ulduz olumluq keçsə də, amma 4 ulduz standartlarına uyğundur. Bəziləri isə 7 ulduz kateqoriyasına, yəni el arasında, yəni ona 7 ulduzda verə bilirlər. Tədbirdə iddia etdikləri ulduz təsnifatını əldə etmək üçün müraciət edən 43 hoteldən yoxlama prosesini uğurla keçmiş 17 otelə ulduz dərəcələrinin əks olunduğum sertifikatlar təqdim olunub. Batumi turizmin Oscar müsabiqəsi sayılan World Travel Awards-a ev sahibliyi edəcək. Avropanın qala mərasimi Azərbaycan da 2023-cü ildə keçiriləcək. Tourniki rejvatsiya deyib. Dünən 2023-cü ildə Batumi-nin dünyanın ən nüfuzlu turizm qala tədbirlərindən birinə ev sahibliyi etməsinə dair razılıq əldə edildi və tədbirin köməyi ilə həm bizim iqtisadiyyatı, həm də turizmi bərpası daha da sürətlənəcək. Xatırladığınız kimi 2019-cu ildə Batumi Avropanın ən sürətlə inkişaf edən turizm məkanlarından biri olaraq çox nüfuzlu bir mükafat aldı. Bu mərasimi Batumidə keçirdiyindən sonra isə bir çox önəmli tədbirləri Biz sənayesinin və medianın nümayəndələrinə qəbul etmə imkanı ad edəcəyik. Xatırladaq ki, 2019-2020-ci illərdə Batumi Avropanın ən sürətli inkişaf edən turizm məkanı olaraq artıq bir dəfə nüfuzlu World Travel Awards mükafatını qazana bilib. İndi isə hava haqqında məlumatla tanış olaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyobrun 5-də hava şəraitinin qeyri-sabit keçəcəyi, güclü şimal-qərb küləyin əsəcəyi, bəzi yerlərdə ara-bir yağış yağacağı gözlənilir. Şimşək çaqacaq ehtimalı var. Temperaturun anomal gedişi gözlənilir. Belə ki, havanın temperaturunun Bakıda və Abşeronda gecə müsbət 18-20, gündüz müsbət 16-18, axşam müsbət 14 dərəcə olacağı gözlənilir. Atmosfer təzyiqi 760 mm civa sütunundan 769 mm civa sütununa yüksələcək. Nisbi rütubət 80-90% olacaq. Azərbaycanın rayonlarına gəlincə isə sabah günərzində bəzi yerlərdə şimşək çaqacağı, ara-bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağışın leysə xarakterli intensiv olacağı, axşam yüksək dağlıq ərazilərdə qara keçəcəyi ehtimalı var. Qərb küləyəsəcək. Bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 23-28, dağlarda gecə 6-11, gündüz 11-15 dərəcə isti təşkil edəcək.